Savad verənlərimiz savadsızdır. 10 minin üzərində saxta diplom gəzdirən müəllimlər var. Müəllimləri imtahana çəkmək doğrudurmu? Onsuz da aşağıya düşmüş müəllim nüfuzunu aşağıya salır. Bu həftə müəllimlərin sertifikasiya imtahanının nəticələri geniş müzakirə olundu. 4000-ə yaxın müəllim bu imtahandan keçə bilməyib. Onlardan 3424 nəfəri ibtidai sinif, 485 nəfəri isə Azərbaycan dili və ədəbiyyatı müəllimi olub. Təəssüflər olsun ki, pedaqoqların çoxu ən bəsit sualları cavablandıra bilməyiblər. İmtahan cavabları mənfi olan müəllimlər arasında uzun müddət təcrübə sahib olan şəxslər də var. Bu da ictimaiyyət arasında birmənalı qarşılanmayıb. Valideynlər artıq uşaqlarını əmanət etdikləri müəllimlərin savadına şübhə ilə yanaşırlar. Artıq müqəddəs peşə sahibi olan müəllim ifadəsinin nüfuzdan düşdüyünü müşahidə edirik. Kəsilən müəllimlərin psixoloji durumunun hansı vəziyyətdə olduğunu təsəvvür etmək də çətin deyil. Ümumiyyətlə, sertifikasiya imtahanı keçirilməlidirmi? İmtahandan keçə bilməyən müəllimlərin aqibəti necə olacaq? Əməkdaşımız Nərmin Mətləbqızı mütəxəssislərin rəyi əsasında material hazırlayıb, gəlin izləyək. Günlərdir gedən müzakirələr fonunda fikirlər fərqlidir. Eyni zamanda məsələ bir tərəfli deyil. Paylaşılan bir neçə sual var idi ki, imtahandan kəsilən müəllimləri top atəşinə tutanlar da oldu. İmtahandan narazılıq edən müəllimlər də. Sorğu əsnasında təsadüfən qarşılaşdığımız Mehriban xanım isə deyir ki, imtahanlarda hər hansı çətinliyi olmayıb. İbtidai sinif müəlliməsiyəm. 2 il bundan qabaq imtahan verdim sertifikasiyada və əvvəl düzdür, çox narazıçılıq olurdu, çünki yay idi, isti idi, hazırlaşmaq çətin idi. Amma imtahan verəndən sonra məncə heç bir qorxusu yoxdur. Yəni, savadı, biliyi olan müəllim qorxmamalıdır. Bu sualların içərisində bilmək istəyirəm, sizin ixtisasınıza aidiyyatı olmayan çətin suallar var idi mi? Yox, yox. İxtisasa aid heç bir çətinlik yox idi. Biraz kuruklum, biraz çətinlik törədir. Amma belə deyərdim ki, yox. Əslində, sertifikasiyanın olmağı yaxşı bir şeydir. Əgər özünə güvənirsə, niyə ki qorxsun? Əgər bir universiteti qurtaran adam yenidən sertifikasiyaya gedirsə, o universitetə güvənsizlikdir. Mövzu ətrafında suallar çoxdur. Ekspertlər isə bu mövzuda fərqli mövqelər ortaya qoyur. Bugün əgər Azərbaycan müəllimi ağıllı lövhə ilə işləyə bilmirsə, kompüter texnologiyasına işləyə bilmirsə, yəni informasiya texnologiyasına işləyə bilmirsə, təbii ki, burada müəyyən çətinliklər olacaq. Hal-hazırda ölkəmizdə 2008-2009-cu ildən etibarən kurikulum tədris proqramı tətbiq olunub və bu əsasda dərslər tədris olunur. Bugünkü gündə əlbəttə ki, bəzi müəllimlər bu proqrama yatdılar, bilmirlər və bilməməklərinə yanaşı onlar özlərini inkişaf etdirib bu proqram olan bilik və bacarıqları özlərində formalaşdıra bilməyiblər. Təhsil eksperti Məzahir Məmmədli isə sensasiyalı fikirlər irəli sürür. Sertifikasiyanın yaxşı tərəfi də olacaq ki, bu gün bizim siniflərimizdə 10 minin üzərində saxta diplom gəzdirən müəllimlər var. Yəni, bu müəllimləri də artıq sertifikasiya imtahanlarında müəyyən olub ortaya çıxması ümid verən faktorlardandır ki, yəni bu gələcək üçün həmin müəllimlərin sıradan çıxmasına bir stimul olacaq. Pedaqoji Universitetin kafedra müdürü Fərrux Rüstəmov da deyir ki, imtahanda aşağı nəticə göstərən müəllimlər qeyri-leqal yollarla müəllim ixtisasına yiyələnən və işə düzələnlərdir. 90-cı illərin əvvəllərində xeyli özəl məktəblər fəaliyyət göstərirdi, kolleclər fəaliyyət göstərirdi. Hətta heç bir ixtisası müəllimliyə uyğun olmayan məişət kombinatları səviyyəsində fəaliyyət göstərən kolleclər ibtidai sinif müəllimi hazırlayırdı. Və onlar bugün bizim məktəblərimizdə fəaliyyət göstərirlər. Və yaxud da Rusiyanın, başqa ölkələrin bu və digər yollarla müəllimlik diplomu olan müəllimlər var ki, onlar uzun müddət məktəblərimizdə çalışırlar. Əsas məlumat bununla bağlıdır ki, o tip ali məktəblərin məzunları aşağı nəticələr göstərirlər. Burada statistika çıxarılmalıdır ki, bu tələbələr hansı universitetin müəllimlər məzunlarıdır, rəqam aydın olmalıdır. Və isə bilirəm, eyni zamanda bu müəllimlər hansı dövrdə və hansı şərtlərlə işə qəbul olunublarsa, o məsələlərdə xüsusi nəzarətdə saxlanmalıdır. Bundan əvvəl ibtidai sinif müəllimləri sertifikasiyadan keçirildi və orada da 700 nəfərdən çox müəllim öz işini itirdi. Məktəb ilə vidalaşmalı oldu. Və onları araşdırında görür ki, onların içərisində bir nəfər də olsun Dövlət Pedaqoji Universitetinin məzunu yoxdur. Sabiq təhsil naziri Misir Mərdanov isə bu nəticələrin cəmiyyət arasında bu qədər ictimailəşməsini düzgün saymır. O deyir ki, müəllim müəyyən müddətdən bir sertifikasiya imtahanından keçməlidir. Ancaq bu imtahan nəticəsində müəllimlərin işdən kənar qalması da düzgün deyil. Və daha çox onu müsbət hesab eləmirəm ki, bu məsələni geniş yayırlar və bu yayımlamaqla da onsuz da aşağıya düşmüş müəllim nüfuzunu aşağıya salırlar. Düşünürəm ki, bu məsələ diqqətlə təhlil olunmalıdır. Sualları kim tutub, necə tutub, imtahan necə keçirilir, hansı şəraitdə keçirilir, neçə adam bir salonda oturur, qiymətləndirmə necə aparılır. Ondan sonra
Ondan sonra bu barədə qəti fikir söyləmək olar. Sabiq nazir həmçinin ucqar kəndlərdə yaşayan və texnoloji vasitələrdən istifadə etməkdə çətinlik çəkən müəllimlərə də diqqət çəkir. Hər bir imtahan eyni zamanda təhsilin inkişafına yönəlilən olmalıdır. Əgər o təhsilin inkişafına müsbət təsir eləmirsə, özünü müsbət qiymətləndirmək olmaz. Hər yerdə şərait eyni deyil. Kənd yerindən gələn müəllim, məsələn, 300 kilometr yol gəlib Bakıda hansı şəraitdə imtahan verir? Onun psixoloji durum ümumiyyətlə hər bir insanın biliyinin, bacarığının, fəaliyyətinin qiymətləndirilməsini bir gündə, bir saatda keçirilən imtihanla dəyərləndirmək olmaz. Təhsil məktəblərimizin çoxusu sürətli internet zolağında yerləşmir. Həmin məktəblərin əksəriyyətində bizim kompüterlər, planşetlər, digər texniki avadanlıqlarımız yoxdur və ola bilsin ki, o müəllim də heç imkansızlıq ucubatından evində də kompüteri yoxdur, planşeti yoxdur. Mausdan belə davranmağa bilmir. Müəyyən qədər onlara haqq qazandırmaq olar o baxımdan ki, istifadə eləməyib birdən ki, indi birdən birə gəlir imtahanla üz-üzə qalır və bu məsələdə bildiyini də tam sübut eləyə bilmir. Cəmiyyət olaraq düşünməli olduğumuz ən əsas məqamlardan biri isə 4000-ə yaxın müəllimin işsiz qalması və sonrakı taleyidir. Düzdür, heç bir valideyn övladının savadsız müəllimdən dərs almasını istəməz. Ya da saxta yollarla diplom alan şəxsə müəllim demək olarmı, onu da bilmirəm. Axı biz öyrəşmişik hər qarşındakına müəllim deməyə. Amma atalar demişkən, yuxarı baxırsan bığdır, aşağı baxırsan saqqaldır. Sovet hakimiyyəti illərində də sertifikatlaşdırma başqa formada həyata keçirilirdi. Azərbaycan Respublikasında çalışan bütün fən müəllimləri hər 5 ildən bir məcburi kurslara cəlb edilirdi bir ay müddətində. Hansı yeniliklər varsa, hansı dəyişikliklər varsa onları çatdırılırdı. Amma kimsə işdən azad edilməsi məsələsi qoyulmurdu. Biz burada söhbət müəllimlərin gedib yerinə başqasının gəlməsindən söhbət gedmir. Onun təfəkkürü yeniləşməlidir, ixtisas biliyi yeniləşməlidir. Əlbəttə bu insanlar da məsuliyyət daşıyırlar. Onlar daim üzərlərində işləməlidirlər, özlərini inkişaf etdirməlidirlər. Amma bu həm də insan taleyidir. Yəni bunların ümumiyyətlə, gələcəyin necə olacaq? Bu, gələcəkdə ölkədə sosial gərginlik yaradacaq mı? Hər bir müəllim bir ailəni təmsil edir və ailədə üzvlər var. Əlbəttə ki, biz təhsili heç nəyə qurban verməli deyirik. Amma bu müəllimlərlə də bağlı bizim hansısa bir konsepsiyamız, yanaşmamız olmalıdır. Mövzu ətrafında suallar və müzakirəli məqamlar çox idi. Bütün bu suallara cavab tapmaq üçün Elm və Təhsil Nazirliyinə müraciət etdik. Lakin müraciətimiz cavabsız qaldı. Elm və Təhsil Nazirliyindən bildirildi ki, ictimaiyyətə ətraflı məlumat sertifikatlaşdırma prosesi tam yekunlaşdıqdan sonra veriləcək.